Qəbələ Azərbaycanın zəngin və qədim tarixə malik gözəl bölgələrindən biridir. Min bir çeşidlə rayona gələn turistlərin zövqünü oxşayan Qəbələ mətbəxi həm də qədim yeməkləri ilə gələnlərin qəlbində taxt qurub. Belə gözəl yeməklərdən biri də daşarası kebabdır. Yalnız burada daşarası kebab adlanan kebab növünə rast gəlmək olur. Qəbələ mətbəxinin şahı sayılan, qaya daşlarının arasında hazırlanan daşarası kebabın 200 ildən çox tarixə malik olduğu deyilir. Qaya daşlarının arasında xüsusi üsulla bişirilən kebabın bütün dadı tamı yeməkdə qalır. Azərbaycanın gözəl güşələrindən olan Qəbələ bölgəsinin şah yeməyi daşarası kebabını bu dəfə də Laza kəndində qeyd aldıq. Mal ətinin, can ətindən də olur daşarası, kənd keçəsinin çolpa da olur. Buna gedir quzunun quyruğu. 5 post gedir daş arasına, karışka 800 gram təxminən. 800 grama yaxın badımcan gedir. Qəbələnin məşhur kebab ustası Nazim İskəndərovun dediyinə görə, daşarası kebabı hazırlamaq üçün əti nanə yarpaqlarının köməyi ilə bastırma edirlər. Sonra onu qaya daşlarının arasına qoyaraq xüsusi üsulla bişirirlər. Bir saatdır peçimiz, daşımız qızıb, alçıq yanır. Yani normativ olmalıdır, zəif olmamalıdır. Gördüyünüz kimi quyruq yağına daşın üstünü birinci sildik, ətləri düzürük. Əti düzdür, kartolu düzdür. İstəyir daşı bu daşı örtürük bunun üstünə. Təxminən 40 dəqiqə, 35 dəqiqə vaxta çıxır. Daşarası kebabı artıq stola verməyə hazırdır. Super, əla. Qəbələyə gələn yerli və xarici turistlər də daşarası kebabın dadına baxmamış rayondan ayrılmırlar. Ağdaşdan gəlmişik. Arada belədə buralara gəlib gedənik. Bu məkana buna görə gəlmişik. Çox xoşladıq. Sağ olsun, var olsunlar. Daşarası bu Qəbələnin milli mətbəx yeməyidir. Bu çobanlardan gəlib. Orada şəraitə görə hazırlanıb. Biz də hal-hazırda bunu müasirləşdirmə gedib. Turizm bölgəsi olduğuna görə. Qeyd edək ki, Qəbələ mətbəxi həm də döşəmə plov, üç qulaq, düyü, qoz və şabalı talvaları və digər ləzzətlərlə də zəngindir. Pərvanə Mustafayeva, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ.